Hə, Niko, ümumiyyətlə bu sahalara çıxanlar, ortamlarda oyun tətbiq etmək istəyənlər özləri iki yerə bölünürlər. Birinci kateqoriyada o insanlardır ki, hələ ki oyun haqqında bilirlər, telefon oxuyurlar, amma heç bir nəticə almırlar. Nə Instagram gəlir, nə nömrə gəlir, nə bir şey gəlir. Bu insanlar oyunu ümumiyyətlə sıfırdan düz əməlli öyrənmədilər. Social anxiety-lərinə, yəni sosial qorxularına, fobiyalarına qalib gəlmədilər və daha sonra artıq normal səviyyəyə çıxmağa başlamadılar. Və bugünkü mövzumuz bunlardan deyil. Digər tərəfdən bir də var ki, artıq başlayıblar oyuna. Hansı ki, oyundan tanışdılar, müəyyən çıxırlar sahalara və ortamlarda tanışlıqlar qura bilirlər, ünsiyyət apara bilirlər, amma bir yerdən sonra tıxanır. Elə bir ki, mesaj oyununa keçirlər, orada problem çıxır, date avundıra bilmirlər. Bugünkü mövzumuz da sırf budur. Çünki sən ortamlarda və s. ola bilər ki, normal ünsiyyət qurursan, yavaş-yavaş sosiallaşırsan, xırda-xırda sənə nömrələr gəlir, xırda-xırda sənə Instagramlar gəlir, paylaşırlar sənlərlə və sonra gedirsən evə, buzları geri takib atırsan. Sevinə-sevinə və burada sən bir neçə reaksiyalardan birini alırsın, olduğun leveldən, olduğun səviyyədən asılı olaraq. Birinci kateqoriya sıfır reaksiya. Hansı ki, biz ona flake deyirik. Flake deyirik. Sənə verir Instagramını, sənə verir nömrəsini, amma gəlirsən, yazırsan, takib atırsan, nol reaksiya. Hətta bloka belə atırsan. Və bunun səbəbi var və bir çox insanlar da ki, oyunçular da ki, belə bir şeylə qarşılaşanda nə olur? Özlərində daha çox sıxıntı hiss edirlər, problem axtarmağa başlayırlar. Halbuki düzeylər, problem səndədir, amma bu problem onlarda neqativ duyğuları artırır. Get-gedə özlərini daha da günahlandırırlar və bu mənfi bir enerji yükləyir. Kim məndə nə baş verir, məndə nə baş verir və çoxlu məntiqlə düşünməyə başlayırlar. Məntiqdəki o problemi daha da böyüdür və oyuna qarşı soyurlar ki, bu məndə alınmır. Ümumiyyətlə bu real bir şeydir. Ümumiyyətlə bu real bir şeydir. Nədir? Oyun deyil bir şey. Ümumiyyətlə mən qadınlarla danışmayacağam. Məndə alınmır da, mənlik deyil. Mənə bu verici verilmir. Yes, buna verilib, amma başqasından verilmir. Niyə də? Əslində bu yanlış düşüncədir, səhv səndədir, amma düzələ bilən bir səhvdir. Sadəcə sən etdiyin səhvin fərqinə varmırsan. Sənin qarşılaşdığın situasiya duyğusal soyunmadır. Və ola bilər ki, düşünürsən ki, bəs onda mənə niyə bu nömrəsini Instagramda verir? Çünki verirsəsə, heç cavab gəlmirsə və ya sən blok atırsa, bunun bir səbəbi var. O səni sadəcə başına etmək istəyir. Çünki sosial nəzakət nəzdindən, sosial nəzakətə görə sən Instagram verir ki, sən onun başından olasan və sən sonradan özü blok edəsən. Səndən sanki bir növ o dırnaq içində qırmaq deyirik. Qırmaq istəyir və ya həmənki anı səndən qorxur ki, sən biraz aqressiv göstərə bilərsən və ya təzyiq göstərə bilərsən və ya həmənki sosial mühitdə səni qırmaq ona sərf etmir. Bu birinci səbəb. Bir şey əlavə edeyim orada. Sosial mühitlərdə belə bir şey var. İran qeyd elədiyi kimi bir sosial mühitin baskısı var. Çünki sizin orada ortaq tanışlarınız var. Orada müəyyən bir ortaq mühitdəsiz deyə orada onun sizi qırması biraz ona mənfisinə kimi gələ bilər ki, artıq sosial deyil və ya asosialdır, belə bir imic onda formalaşa bilər. Ona görə nəzakət xətrinə, öz reputasiyasına həmin anda zərər gəlməsin deyə sizi sadəcə dırnaq içində başından edir. Buna görə də sən yenə də digər ki, qrupdakı kimi oyunu öyrənməlisən, bəri başdan öyrənməlisən, bütün strukturu bilməlisən, cəlb etməli, dəyərləndirməli, komfort qurmalı və s. ki, ən azı sosial mühitdə hiss edə bilərsən və ona qadınların üçün təzyiq yaratmadan, xoş duyğular qoyadaraq onlardan bir kontakt alıb normal cavablar almalısan. Bunu keçək, daha çox qarşılaşdığınız olur ki, o artıq daha orta səviyyələrə yaxınlaşdıqca odur ki, qadınlar sənə Instagram və s. verirlər, nömrə verirlər, amma sonra həmin soyuq cavab verir. Soyuq, nəticə gəlmir də onlar. Necə olur? Məsələn, olur ki, siz başlayırsınız, məsələn, oyundur, qrupa qoşulmuşsunuz və ya özünüz araşdırırsınız və ya lap ola bilsin ki, təlim alırsınız. Məsələn, təlim aldıqdan sonra o ilk həftələrdə, ilk günlərdə məndə olurdu o problem. Qəşəng gedir, set olur və ya sosial ortamda tanışlıq olur. Orada ünsiyyət əla, enerji yüksək, ortaq cəhətlər, komfort və s. etapları müəyyən qədər keçdiyini düşünürsən dırnaq içində və lap close da olur. Mesajlaşmaya keçəndə də problemlər yaranır. O birinci tipi kənara qoysa, sonra başlayır ikinci tiplər, hansı ki mesaj oyununda da biz onları tiplərə ayırırıq. İkinci və üçüncü tip mesajlar gəlməyə başlayır. Bu nədir? Daha soyuq, daha məntiqi. Hansı ki ortamda olan o enerji, o zarafatçılıq, o yüksək
belə deyim, ruh halı artıq yoxa çıxır. Birdən-birə deyirsən ki, oy da, bu qıza nə oldu? Yəni biz deyirdik, gülürdük və s. Ən əsas kritik məqamdır. Bir çox oyunçu bunu anlamırlar və burada baş verən nədir? Burada baş verən o duyğusal soyumadır. Və bu niyə baş verir? Çünki məsələn bax biz oturmuşuq, burada qəşəng söhbət edirik, qəşəng dadlı kofe içirik. Özümüzü daha relaks, daha xoşbəxt, dopamin vurur da, yəni beynimizə dopamin vurur və xoşbəxtlik hormonu gəlir. Eyni şey qadınla da baş verirsə, ola bilər ki, sosial mühitdə, ortamda sən onunla çox yaxşı ünsiyyət qurursan. Diqqətini cəlb edirsən. O səni həqiqətən də bəyənir. Amma o gedir evə, rəfiqəsinlə yolda söhbət edir. Sənin yanında keçirdiyi duyğular, sən həmənki anda onun yanında olmadığın üçün avtomatik nə olur? Yoxa çıxır. Onun beynində yaratılan dopamin sistemi, hormonlar daha get-gedə yavaş-yavaş sönməyə başlayır və hətta özünün digər problemləri yadına düşür. Oturub məntiqlə fikirləşir. Onun həyatındakı digər oğlanlar var da təbii ki, hansılar ki sənin rəqiblərindir. Başlayır səni onlarla müqayisə etməyə. Bu çox kritik bir məqamdır. Və müqayisə qismində də sənə kritik yanaşır. Sənin səhvlərin, həmənki anda etdiyin səhvlər onun yadına düşür. Və belə olan halda da avtomatik nə olur? Həmin o enerji sönür və ya mühitdə, sosial ortamda aranızda olan enerji sönür və başlayır məntiqi şəkildə sizi diskussiya eləməyə, özü ilə və digər rəqiblərlə analiz edib müqayisə aparır. Ümumiyyətlə indiki dövrdə, yəni son 20 ildir də artıq bu seksual bazarda rəqibləriniz daha da artır və onlardan fərqlənmək üçün həqiqətən oyunu bilməyiniz vacibdir və o qeyd etdiyimiz rəqiblərdən fərqlənmə çox kritik bir məqamdır. Çünki bir şey nəzərə alın da, əgər siz bir məlumata çata bilirsinizsə, deməli başqa adam da çatır. Və sizin oxuduğunuzu avtomatik başqası da oxuyur və onu tətbiq eləməyə çalışır bunda. Bəlkə də çalışacaq. O müqayisə eləyir və sən onun beynində kifayət qədər duyğu oyatsan da, amma həmənki anda kifayət qədər o yaratdığın duyğuları qarmaq keçirib bərkitməsən də, duyğusal birlikdəlik, onun yatırımı olsun, onun beyninə yüksək dəyərli toxumları səpmək olsun, onları etməmisən də, o gedəndən sonra sənə qarşı duyğuları itir və məntiqi şəkildə sənə kritik yanaşanda sənin haqqında ancaq neqativ bir şeylər xatırlayır. Bu kim idi, mənə gəldi, küçədə yaxınlaşdı. Mənə bu sözü dedi. Ortamda bu kim idi, qaqa oğlan kimi gəldi, ortamdan məndən söhbət elədi. Rəfiqəsi deyir ki, hə, filan məsələ, Orxan əvvəli. O keçən səfər başqa qızlara da pat-pat eləyirdi. Sənin haqqında ancaq neqativ bir şeylər yada düşür. Çünki sən özün haqqında müsbət bir şeyləri ora bərkitməlisən. Bəli. Buna yüksək dəyərli hekayələr, yüksək dəyərli tətikləyicilər deyilir və onun yatırımını almamısan ki, sənin təkcə cəlb edici, həm də onun üçün vacib olmalısan. Vacib olmalısan. Vacibliklə cəlb etmən biraz fərqli psixoloji duyğuları, dəyərlərdir. Ümumiyyətlə onların bir-birinə bağlıdır, amma cəlb etmə birinci gəlir, vaciblik ikinci gəlir, güvən daha sonra üçüncü gəlir. O vacibliyini artırırsan onun üçün. O artıq evə gedəndən sonra fikirləşir. O hətta duyğuları sönsə belə, sən vacib olsan, yüksək dəyərli tətikləyiciləri onun beyninə ötürsən və duyğusal komfort bağlar qursan, sönmüş duyğuları sənin məntiqi şəkildə onun yadına düşəndə, sənin haqqında yüksək dəyərli məlumatlar onun yadına düşəndə, o ölmüş duyğular təzədən qalxacaq. Və hətta xüsusi texnikalar var, hansı ki oyunda tətbiq olunur. Onlar artıq məntiqi şəkildə sizi düşünməyə başlayanda o duyğuları oyada bilir. Hansı ki bu haqqda bəlkə sonradan danışarıq. Amma haqqda sonradan danışarıq. Çox kritik texnikalar var yəni. Və bu etmək üçün sən doğru şəkildə oyunun strukturunu dəqiq bilməlisən. Cəlb etmə nədir? Neçə tipləri var? Daha sonra cəlb etmişəm, yəni çox gözəl. Ondan sonra nə etmək lazımdır? Yəni o addımdan sonraki addımdan sonra nələr etmək lazımdır? Naturallıq vacibdir təbii ki, natural ünsiyyət qurmaq, amma bunu sən istiqamətləndirməlisən. Doğru istiqamətləndirmədiyiniz üçün də 70% ünsiyyətdə qurduğunuz qadınları itirirsiniz. Çünki cəlb edici ümumiyyətlə cəlb olmaq çox keçici bir hissdir. Şükür edəcəm. Yəni ola bilsin ki, bir qız hətta yanınızda olanda belə danışır və bir dəqiqə əvvəl çox sizə cəlb ola bilərsə, toxuna bilər, digər ilgi işarələri, bunların hamısını göstərir və birdən-birə bunu qoyuruq kənara bu kateqoriyanı. İkinci kateqoriya var. Artıq daha da orta səviyyələrə yaxınlaşdıqca ortamda həqiqətən çox yaxşı cəlb edə bilirlər. Instagram nömrələr alırlar. Daha sonra gedirlər qızla yazışırlar. Qız çox yaxşı cavablar da gəlir. Amma hər şey yaxşı gedəndən sonra bir neçə gündən sonra və ya bir gündən sonra dərhal hər şey sönür. Burada
ümumi bir problem var. Momentumu qorumamaq. Yes. O momentumu qorumamaq da duygusal soyunmaya gətirib çıxarır. Bəli. Və məsələn bizim bir tələbəmiz var. Onun bir hekayəsini danışım. Bu oğlan gedib yaxınlaşıb, tanış olub. Qız çox gözəl buna ilgi işarələri verir. Bütün o cəlb etməyə hər strukturu və sairə tətbiq eləyir. Hər şey tətbiq edib, yəni qıraqdan baxsaz deyirsiniz ki, hər şey okeydir. Yəni hər şey eləyir. Hətta gediblər axşamı qəşəng yazışıblar da Instagramda və səhərsi gün dostumuz nə edir? Yoxa çıxır. Yes. Birisi gün təzədən peyda olub, Pinka mesaj atıb, ünsiyyəti diriltmək istəyir. Görüş və sairə haqqında danışıblar və qız birdən-birə buna yazıb ki, biz sənə Instagramda çox yaxşı danışırdıq və sən sonra yoxa çıxdın və mənə belə bir tip lazım deyil. Yes. Bu da panika ilə mənə yazır ki, nə baş verir, niyə belə olur? Deyirəm, stop, nə olub? Oxuyuram mesajı və mənə çatır ki, danq edir ki, momentumu öldürmürsən. Deyirəm, niyə bəs belə elədin? Niyə belə hər şey yaxşı gedirdi, niyə birdən-birə yoxa çıxdın? Ünsiyyət əksini irəli aparardın da. O da deyir ki, üstü soyuğu demək istədi. Ki, mənə duyğuları artsın. Duyğuları artsın. Yes, mənə da bağlansın. Yəni orada gördüyü texnikalar olur ki, bəzən necə gəldi istifadə edir. Texnik olaraq düzgün texnika tətbiq edib, amma səhv vaxtda tətbiq edir. Çox səhv vaxtda tətbiq edir. Həmən andakı əksinə cəlb etməyə çalışmaq, zaten bunun cəlb olması var da sənə. Sadəcə onu qoruyub da aranızdakı bağları daha çox gücləndirməyə ehtiyacınız var və onun öz vacibliyini artırmağa ehtiyacın var idi. Və o əziyyət çəkib, müəyyən yerə kimi duyğuları yaradıb, cəlb edib, fərqli bir duyğular yaradıb, kimi, müəyyən bir pillər kimi gətirib, yaratdığı duyğuları sonradan məhv edir. İrəli aparmağa əvəzinə aşağı salıb. Oyunda isə progressiya eləmək, duyğusal progressiya eləmək aşırı vacibdir. Sən progressiya yox, regressiya eləyirsənsə, yaratdığın hər bir şey uçur gedir. Çünki duyğular ondan sona bilir. Sən o duyğuları yaradırsın, saxlayıb irəli aparmalısan. Burada momentumun boşluğu var. Momentumu itirir. Digər momentumu itirmiş tələbə də var idi. Sən də onu danış. Mən o situasiyanı danışıram. Bizim də bir dostumuz. Sən saxoçudan danışın ki, musiqi səsi Məncə də yes. Deməli, situasiya necə olub? Yenə cold approach formasında tanış olub, danışıblar, qəşəng ünsiyyəti irəli aparıblar, hansı ki, biz dəyərləndirmələrdən də keçib, ortaq cəhətlər və s. Yəni, kənardan baxsaz, ortalama biri baxsa, deyər ki, hər şey okeydə, ağladım. Ondan sonra mesaj oyunu başlayıb, gəlblər mesajlaşıblar. Müəyyən bir yerə kimi qəşəng ünsiyyətlə gedib, hansı ki, ortaq cəhətdən yenə tapıblar, danışıblar, qəşəng ünsiyyət, əla, super və müəyyən bir cəlb etmə yaradandan sonra qız ilgi işarəsi kimi bir sual verib ona, öz işi ilə bağlı. Oğlan da video montajçıdır. Bu da öz düşüncəsində güya istəyib ki, əyləncəli bir cavab versin, göz dərin qaldırsın, belə ilgi yaratsın. Çox absurd bir cavab verib buna. Necə demişdi? Demişdi ki, qız soruşub ki, video montajla nə zamanlar bəri məşğul olursan, o da deyəsən dizayner olub qız özü. Aha. Bu da qayıdıb deyib ki, Səddam Hüseynin asılan zaman videosunu gördüm, o zamandan bəri. Mən editləmişdim deyib. Məsələn, belə bir cavab verib, çox absurd bir formada və birdən-birə qız yoxa çıxıb. Ya da panika ilə mesaj yazır ki, bunlar niyə belə eləyirlər, bu niyə belə baş verir? Nə baş verir? Halbuki, mən burada bir kontekstdən kənara çıxan bir şey qeyd edim ki, mən oyunda orta səviyyələrə yaxınlaşdıqca və üstlərə doğru getdikcə səhvlər daha belə görünməz yerlərə doğru çəkilir. Misal üçün, yeni başlayanda sizin elədiyiniz səhvlər çox göz önündə olur. Yəni, ortalama birə baxan kimi deyər ki, hə, bu nəsə düz gedir. Amma üst levellara qalxdıqca sizin avtomatik ya özünüzün çox-çox yuxarı səviyyədə biri olar ki, o baxıb sizin səhvinizi görər. Məsələn, biz mentorumuza soruşuruq onu, o bizə deyir ki, hə, məsələn, bu toçkada səhv var, hansı ki, siz onun kənarından baxsaz belə və ya o oyun communitysində və ya PDF kitabları götüründə ya da ki, məsələn, teorik olaraq baxanda onu tapa bilməzsiniz. Burada orta səviyyələrin etdiyi çox böyük, orta yaxın deyək, orta səviyyə demək. Orta səviyyəyə yaxın uşaqların ən böyük etdiyi səhvlər müəyyən dərəcədə cəlb etmə və s. yarada bilirlər, amma onu sonradan qoruyub saxlaya bilirlər. Bunun da səbəbi doğru texnikalara doğru anda istifadə edə bilməməkləri olur və o qadını hiss edə bilməməkləri olur və momentumu itirirlər. Momentumda elə bir şeydir ki, yəni ünsiyyətin o progressiya etmək üçün sizin əlinizdə olan sürətdir. Güc. Çox Siz vacib. bir yoxuşa qalxırsınız. Yəni bunu müqayisələ aparsaq. Amma bu momentum haqqında demək olar ki, heç bir yerdə ünsiyyət deyil. Demək olar ki, yəni kitablarda və s. görməmişəm internetdə. Okey, PDF-ləri falan oxuyursunuz. Oradakı texnikaların bir çoxusu yaxşıdır, işə yarardır. Amma o kitabları oxuduqca
sizə geri dönüş verən olmur. Çox Siz vacib. bilmirsiniz ki, mən bunu harda istifadə edə bilərəm, harda istifadə edə bilərəm, edə bilmərəm. Və bir çox kitabda da bu dəqiq şəkildə qeyd edilir. Və plus sənin də özün onu oxuduqca özündən də ora nələrsə əlavə edirsən, təbii ki, o da səhv olur. Və o texnikanı səhv tətbiq etdikcə səhv nəticələr alırsan. Hətta görsən mənim tələbələrim belə, yəni o səhvləri eləyirlər. Çünki müəyyən dərəcədə hardasa yenə də nəyisə səhv başa düşürlər. Buna görə də aşırı dərəcədə vacibdir ki, artıq orta səviyyələr çatanda səni müşahidə edən biri olsun ki, aba bunu belə etmək lazımdır. Feedback sistemi hansı feedback sistemi mütləq lazımdır. Ən güclü oyun kitabını oxuya bilərsən, ensiklopediya oxuya bilərsən. Onu yəni də səhv anladınsa, o domino effekti kimi hər şey get-gedə hamısı dağılacaq bir-birinə. Və buna görə istifadə etdiyiniz hər bir texnikanın mənasını və anı doğru tutmaq lazımdır. Ümumiyyətlə, oyunun strukturunda hər mərhələlər var da. O mərhələlərin özünün məntiqini anlamaq lazımdır ki, cəlb etmə nədir, dəyərləndirmə nədir, komfort nədir, biz bunu niyə eləyirik, nə üçündür, normalda belə bir şey varmı, yoxmu? Ümumiyyətlə, insan ünsiyyətləridir, qadın-kişi psixologiyasıdır, münasibət psixologiyasıdır. Bunların hamısında onların yeri var və o yeri düzgün anlamaq lazımdır. Düzgün anlamayanda sanki mən bunu nəyə bənzədirəm? O sıfırdan birdən-birə oyunu öyrənən şəxslərə. Elə bil ki, bu adam maşın sürməyi bacarmır. Birdən-birə onun altında çox güclü bir maşın verir. Məsələn, infiltrat falan səs yazıları falan paylaşırıq. Uşaqlar nə? Bəzi uşaqlar deyirlər ki, niyə çox texnika istifadə etməliyiz? Hə, baxıb deyir, uy da, danışıq belə bir şeydir. Yəni, məsələn, elə təsəvvür edirlər ki, sanki danışıq zamanı, sosial mühitdə danışanda siz orada bir şou göstərirsiniz, bir fox göstərirsiniz, amma belə bir şey deyil, yəni siz normal ünsiyyət aparırsınız, orada düzgün enerji ötürürsünüz. Ümumi bir 100%lik ünsiyyətin 10%-i texnikadır. Və doğru texnika doğru anda. Yes. Hansı ki, o artıq fərq belə edilməməlidir, siz orada texnika işlədirsiniz. Çünki texnika necə gəldi, yerli-yersiz avtomatik olaraq soxuşdurmağa çalışanda baxın, try hard görsən. Məsələn, video çəkirik də. Yes. Burada texnikalar istifadə edilirmi? Edilir. Məsələn, bilirik ki, nə haqqında təxminən danışacağıq. Kameranı buradan mı qoyaq? İndi video tərəfindən götürəndə müəyyən o video çəkiş texnikaları istifadə etmişik. Amma yenə də 90% hər bir şey ünsiyyətdir. Ünsiyyət isə bəzən ideal ola bilər, bəzən ideal olmaya da bilər. Mənim məsələn burnum qaşındı, nə bilim, çaynik. Yes, ora baxdıq, bura baxdıq. Amma ümumi aura ilə enerjini ötürürük, düzgün məlumat ötürürük, enerji ötürürük. Qadınlarla ünsiyyətdə də eyni prinsip işləyir. Bir tərəfdən texnikaları bilməlisən, strukturu bilməlisən. Amma bu strukturu enerjinlə irəlilətməlisən. Anda olmağındır, sənin prezensindir, sənin aurandır, enerjini doğru şəkildə ötürməkdir, göz tutamasındır, alfa enerjini ötürməkdir. Və bunları elədikcə, onun üzərinə lazımi texnikaları ötürürsən, özün haqqında lazımi YDH-ləri ötürürsən, öz müəyyən texnikaların vacibliyini artıra bilərsən. Bu hadisə 80-20% götürək də. 80% enerji, alfa enerji normaldır, 20%-dəki strategiyalar istifadə etməlisən. Amma sən 80% ancaq texnikalar və lazımsız texnikaları lazımsız yerdə istifadə edildikcə yaratdığın hər şeyi öldürəcəksən. Çünki o texnikaların altında yatan yenə də enerjidir və sən enerjini göstərsən ki, mən desperate, yəni mühtaclıq ötürülür, sosial intuisiya çatışmazlığı ötürülür. Elə bir ki, o sanki texnikaların məğzi canınıza oturmur da, yəni süni görsənir üzdən. O texnika yaratdığın enerjini daha da bərkidib, daha da artırmaq əvəzinə onu aşağı salır.